Bizim dini abidelerimiz korunur, korunacak. Benim gösterişimle bizim bütün esas dini abidelerimiz temir olunup, birçokları yeniden dikilip, o cümleden Heydər Məscidi yeniden dikilip benim gösterişimle. Bizim diğer məscidlerimiz esaslı təmir edilib və öz simasını qorumaq şərtilə onların təmiri aparılıb və bu sahədə də Azərbaycan dünyaya göstərir ki, nə qədər zəngin, mədəni irsə malikdir. Dünyanın ən qədim məscidlərindən biri Şamaxı Cümə Məscidi ölkəmizdə yerləşir. 743-cü ildə inşa edilib. Mənim göstərişimlə faktiki olaraq yenidən qurulub. Yaxud da ki, Xristiyan dininə mənsub olan abidələr, Alban kilsələri, Kiş kilsəsi, Xudavəng kilsəsi ki, artıq işğaldan azad olunmuş Xudavəng kilsəsi öz sahiblərinə, bizim Udi qardaşlarımıza qaytarılıbdır. Baxmayaraq ki, ermənilər bunun həm adını dəyişdirdilər, həm orada deməli, aparılan saxtakarlıq addımları nəticəsində onun görüntüsünü dəyişdirdilər, onu erməniləşdirmək istədilər, amma buna nail ola bilmədilər. Bizim Udi qardaşlarımız artıq Xudavəng kilsəsində öz ibadətlərini etmişlər. Şimdi diğer Qafqaz Albaniyasına ait olan kiliseler, o cümleden Niç qəsəbəsinde Heydər Əliyev Fondu tarafından müharibə zamanı təmirdən sonra açılıb ve bize karşı esassız ittihamlar irəli sürenlere en güzel cevap məcbudur. Müharibə zamanı Alban Hristiyan kilisesinin təmirdən sonra açılışı olubdur. Rus pravoslav kilsələri, sinagogalar, katolik kilsə, gürcü kilsələri, Bakıda yerləşən erməni kilsəsi, bütün bunlar dövlət tərəfindən qorunur. Amma baxın görün, bizim məscidlərimizi mənfur düşmənə günə salıb. 60-dan çox məscid işğal edilmiş və azad edilmiş torpaqlarda dağılıb. Və buna heç kim reaksiya vermir. Heç bir beynəlxalq təşkilat Ermənistanı qınamır. Biz erməni kilsəsini qoruyuruq. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Və Azərbaycanda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Və əminəm ki, bugün Qarabağ bölgəsində yaşayan ermənilər də bunu artıq başa düşürlər. Ancaq Azərbaycan dövləti çərçivəsində onlar normal yaşaya bilərlər. Azad edilmiş torpaqlarda hər tərəf dağıdılıb, amma bəzi tikillər var, bəzi evlər var ki, orada ermənilər yaşayır. Adam baxanda məhtəl qalır, nətər orada insanlar yaşayır. Elə bir ki, it damıdır. Belə səfalət içində, belə yoxsulluq içində bu adamları faktiki olaraq Ermənistan rejimi girov kimi saxlayaraq məcbur edirdi ki, orada yaşasınlar. Məcbur edirdi. Kimin imkanı var idi, qaçıb gedirdi. Ona görə indi orada müharibədən əvvəl mən həmişə deyirdim, işğal edilmiş torpaqlarda erməni əhalisinin real sayı hardasa 60 min ətrafındaydı. İndi bax, bu müharibədən sonraki vəziyyət bunu göstərir. Ermənilər süni şəkildə bu rəqəmi şişirdirdilər, güya ki, orada 150 min adam var. 60 maksimum. Onları da güclə, bəlayla orada saxlayırlar ki, o qanunsuz məskunlaşma geçsin. Nə gündə yaşayırlar onlar? Ona görə indi onlar tərəfindən, onların vəhşi rəhbərləri tərəfindən dağılmış Ağdam, Füzuli, Şuşa, digər şəhərlər canlananda, onlar cənnətə çevriləndə görəcəklər ki, harada yaşamaq onlar üçün rahat, təhlükəsiz və iqtisadi cəhətdən sərfəli olar.